Azərbaycanın Rusiyadan aldığı Sputnik V vaksininin ilk partiyası ölkəyə gətirilib. Vaksini gətirən təyyarəni Azərbaycanın Xarici İşlər Nazirinin müavini Xələf Xələfov, Səhiyyə Nazirinin müavini Viktor Qasımov, Rusiyanın ölkəmizdəki səfiri Mikhail Boçarnikov və digər rəsmi şəxslər qarşılayıblar. Real TV-yə açıqlama verən Səhiyyə Nazirinin müavini Viktor Qasımov deyib ki, Sputnik V vaksini özünü dünyada çox yaxşı göstərib və artıq 60-dan çox ölkədə qeydiyyatdan keçib. Bilirsiniz, nəinki Sputnik V, ümumiyyətlə koronavirusa qarşı vaksin mütləq qaydada bugün əhalimizə çatdırılır. Və çox şadam ki, vaksinların keyfiyyəti və təhlükəsizliyi yüksək səviyyədədir. Azərbaycanda bayaq mən dediyim kimi, Çin istehsalı vaksini əsasən istifadə olunurdu. Sonradan AstraZeneca vaksini gəldi, bugün Sputnik V vaksini və bunlar hamısı əhalimizin sağlamlığı naminədir. Ölkə rəhbərliyi tərəfindən həddindən artıq çox iş görülür ki, bu vaksinlər daha tez ölkəyə gəlsin və nə qədər çox əhalini və qısa müddətdə biz əhatə edə bilsək, o qədər tez bu pandemiya ilə mübarizədə nailiyyətlər əldə edəcəyik. Xarici İşlər Nazirinin müavini Xələf Xələfov qeyd edib ki, Sputnik V vaksininin Azərbaycana gətirilməsi Rusiya ilə mövcud olan dostluq, əməkdaşlıq və strateji əlaqələrin sıx olmasının növbəti təzahürüdür. Müxtəlif sahələrdə sıx əməkdaşlıq edirik. O cümlədən səhiyyə sahəsində biz geniş əməkdaşlıq edirik və bu baxımdan da vaksinlərin Azərbaycana gətirilməsi və bu birgə pandemiya ilə birgə mübarizənin bir təzahürüdür, bir nümunəsidir. Düşünürəm ki, Azərbaycan bu gün beynəlxalq səviyyədə bu sahədə geniş əməkdaşlıq edir. Bilirsiniz ki, biz Ümum Dünya Səhiyyə Təşkilatına 10 milyona qədər dollar yardım göstərmişik. Latin Amerikası ölkələrinə, qoşulmayan ölkələrin bir çoxlarına humanitar dəstək göstərmişik. Müxtəlif kampaniyalarla bu farmasevtik və bu vaksini icad edən kampaniyalarla əməkdaşlıq edirik. Rusiyanın Azərbaycandakı səfiri Mikhail Boçarnikovun sözlərinə görə, bugünkü aksiya hər iki ölkə arasındakı münasibətlərin möhkəmlənməsinə xidmət edəcək. Это замечательная вещь, потому что Peyvəndin Bakıya gətirilməsi Rusiyanın Azərbaycana münasibətində dostluq jestidir. Peyvənd Azərbaycanın koronavirus infeksiyasına qarşı mübarizəsində öz töhfəsini verəcək. Sputnik V vaksini özünü dünyada çox yaxşı göstərib və artıq dünyanın 64 ölkəsində qeydiyyatdan keçib. Rəqəmlər artıq sözünü deyir. Rusiya pandemiyaya qarşı mübarizədə qardaş Azərbaycana kömək etmək üçün əlindən gələni edir. Əminəm ki, bugünkü aksiya ölkələrimiz arasında çox yaxın və mehriban xarakterli münasibətlərin daha da möhkəmləndirilməsinə xidmət edəcək. Qeyd edək ki, bu ilin martın 11-də baş nazir Əli Əsədov 300 min doza Sputnik V dərman vasitəsinin Rusiyadan Azərbaycana idxalı ilə bağlı sərəncam imzalayıb. Daha sonra Azərbaycanın Səhiyyə Nazirliyi Rusiyanın istehsalı olan Sputnik V peyvəndini istifadə üçün təsdiq edib.